Xəbər verdiyimiz kimi, bugün Azərbaycan Prezidenti İlham Əliyevin 62 yaşı tamam olur. Prezidentin qızı İdarə Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva sosial mediada foto paylaşıb. Fotodan da göründüyü kimi, dövlət başçısı həmiş olduğu kimi bu ildə ad gününü sadə şəkildə ailəsi ilə birgə qeyd edir. Sözü gedən fotoda prezident, xanımı, oğlu İdarə Əliyev, qızlar və nəvələri yer alıb. Bugün Azərbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva Ağdam rayonuna səfər ediblər. Səfər çərçivəsində bir neçə vacib təməl qoyma və açılış mərasimləri baş tutub. Belə ki, onlar Üçkəndin və Ağdam şəhər mərkəzi parkının təməl qoyma mərasimində iştirak ediblər. Eyni zamanda prezident və xanımı imarət kompleksində aparılan təmir bərpa işləri ilə tanış olublar. Həmçinin Bərdə Ağdam avtomobil yolu və Xaçınçay su anbarı təmir bərpadan sonra istifadəyə verilib. Bugün baş tutan söz gedən səfərdən maraqlı görüntülər də lentə alınıb. Həmin fotoları təqdim edirik.